Damacadova havalimanında partlayış. Albaniya başnaziri müxalifət liderlərinə xəbərdarlıq edib. Kərbəla şəhəri ətrafında iki bomba partlayışı. Dünyaya baxışda gündəlik xəbərləri sizə təqdim edirik. Amerikanın səsi Washington. Rusiyanın ən məşhur hava limanlarından biri olan Damacadova aeroportunda partlayış baş verib. Rusiya mətbuatı və rəsimlərinin bildirdiyinə görə partlayış intiharçı tərəfindən törədilib. İnterfax xəbər agentliyi və Rusiyanın təhqiqat komitəsinin verdiyi məlumata əsasən partlayış Damacadova hava limanının gəliş hissəsində baş verib. 130-dan çox insanın yaralandığı bildirilir. Amerikanın səsinin Azərbaycan Xarici İşlər Nazirliyinin mətbuat xidmətindən aldığı məlumata görə, Azərbaycanın Moskvadakı səfirliyinin əməkdaşları hadisə yerinə yollanıblar və hadisə zamanı Azərbaycan vətəndaşlarının xəsarət alıb-almaması ilə bağlı məlumatları dəqiqləşdirməyə çalışır. Сейчас в Домодедово направляется большое количество автомобилей скорой помощи. Ну а родственникам погибших я выражаю искренние соболезнования. Human Rights Watch bildirir ki, Qərb, xüsusilə də Avropa İttifaqı, insan hüquqları məsələsində hökumətlərə kifayət qədər təzyiq göstərmir. Beynəlxalq qrup Dünya İnsan Hüquqlarının Vəziyyətinə dair illik hesabatında Avropa İttifaqının 27 ölkəsini qeyd edib. Hesabatı açıqlayan təşkilatın direktoru Kenneth Roth bildirib ki, repressiv hökumətlərlə dialoqun və əməkdaşlığın dəstəklənməsi insan hüquqları sahəsində heç bir iş görməmək üçün çox vaxt yaxşı bəhanə olur. Roth əlavə edib ki, Avropa İttifaqının konstruktiv dialoqları bu qlobal tendensiyaya ən yaxşı nümunə ola bilər. Hesabatda qeyd edilir ki, Avropa İttifaqı Özbəkistan və Türkmənistan hökumətlərinə kifayət qədər təzyiq göstərə bilməyib. Burada həmçinin ABŞ prezidenti Barack Obama insan hüquqlarına dəstək vermək üçün konkret addımlar atmamaqda günahlandırırlar. Dünyaya baxış xəbər bülletenini izləyirsiniz. Albaniya başnaziri müxalifət liderlərinə xəbərdarlıq edib. Albaniya başnaziri Sali Berishanın sözlərinə görə hər hansı bir hökumət binası nümayişçilər tərəfindən hədəf alınsa, bu müxalifət Sosialist Partiyasının lideri Edi Ramaya baha başa gələcək. Dünən Rama keçən həftə öldürülən 3 nümayişçidən birinin dəfn mərasiminə qatılıb. Və o, insan tələfatına görə cənab Berishanı günahlandırıb. Hökumət əleyhinə nümayişlərdə baş qaldırmış 3 nəfərin ölümü nəticələnən zorakılıqlara görə Rama və Berisha bir-birini ittiham edib. Tunis polisi başnazirin idarəsi qarşısında toplaşmış nümayişçiləri dağıtmaq üçün gözyaşarcı qazdan istifadə edib. Qarşı durma nümayişçilərin qadağan saatinə əməl etməyərək gecəni başnazirin idarəsinin qarşısında keçirməsindən sonra baş verib. Etirazçılar deyib ki, hökumət hakimiyyətdən əl çəkənə qədər onlar nümayişlərini davam etdirəcəklər. Onlar bütün gecəni burada olacaqlar. Bu bir qətnamədir. Hökumət getməyənə dək buradan heç yerə getməyəcəyik, deyə etirazçılardan biri bildirir. Dünən yüzlərlə insan sabiq prezident Zinə Əl-Abidin Ben Əlinin administrasiyasından yeni hökumətdə yer alanlarını istifaya çağıraraq yenidən nümayiş keçiriblər. Ben Əli, yüksək ərzaq qiymətləri və işsizlik səviyyəsi ilə əlaqədar baş qaldırmış ixtişaşlardan sonra ölkəni tərk etmişdi. İraq rəsmiləri deyir ki, şiələrin müqəddəs Kərbəla şəhəri ətrafında baş vermiş 2 bomba partlayışı nəticəsində 12 nəfər həlak olub. İran rəsmiləri deyir ki, şiələrin müqəddəs Kərbəla şəhəri ətrafında baş vermiş 2 bomba partlayışı nəticəsində 12 nəfər həlak olub. Zəvvarların illik dini mərasiminə toplaşanlara qarşı həyata keçirilən növbəti hücumlar zamanı onlarla insanın yaralandığı bildirilir. Rəsmiləri deyir ki, bugünkü partlayışlar şəhərin şərq hissəsindəki avtobus terminalında baş verib. Yüz minlərlə zəvvar Kərbəlaya dini mərasimə toplaşmışdı. Bu, 17-ci əsrdə şəhid olmuş İmam Hüseynin 40-ı ilə əlaqədar mərasimlərdən biri kimi qeyd edilir. Bugün Dünya Baxışda isə çatdıracaq xəbərlərimiz bu qədər. Vaşinqtondan, Amerikanın Səsinin televiziya studiyasından mən Emil Quliyev sizinlə xudahafizləşirəm. Siz Amerikanın Səsini həmişə olduğu kimi 3w.amerikaninsesi.org-da izləməyə davam edin. Sabah eyni ünvanda görüşənədək.